Xəbərlərimiz davam edir. Gənclərin vətənpərvərlik və vətəndaşlıq tərbiyəsi sayəsində aparılan təbliğat təşviqat işlərinin səmərəliliyinin artırılması müzakirə edilib. Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə keçirilən toplantıda sosial media sferasında çalışan gənclər fikir mübadiləsi aparıblar. Vətənpərvərlik tərbiyəsi sayəsində aparılan işlərin daha da geniş təbliğ edilməsi əsas müzakirə edilən mövzulardan olub. Gələcəkdə Azərbaycanla bağlı dünya miqyasında Azərbaycanın təbliği, Azərbaycan tarixinin, mədəniyyətinin, tarix bayramlarının, əlamətlər günlərinin təbliği və eyni zamanda Azərbaycan üçün lazım olan məqamda hansısa bir mesajların dünyaya çatdırılması bu şəbəkə vasitəsindən. Yəni, əsas hədəfimiz, ideyamız bundan ibarətdir və düşünürəm ki, alınacaq. Burada toplam olaraq iştirak edən insanların təxminən 4-5 milyon arası izləyicisi var və onların böyük bir qismi xaricdəndir. Və inanıram ki, bu vasitə ilə biz hədəflərimizə çata biləcəyik.